Bugün bizim için gurur verici gündü. İşğaldan azad olduqdan sonra ilk dəfə bu rayonlarda seçki məntiqəsi qurulub və seçicilər fəal iştirak edir. Mən bugün çox sevincliyəm. Nəyə görə sevincliyəm? 30 ildən sonra bizim öz doğma ata-baba yurdumuzda prezident seçkisi seçilir. Və bu seçkidə mən öz nəvəmlə iştirak edirəm. Qurur verici gündür ki, bu günlərim öz uşaqlarım da gəlir. Bu doğma yurdumuzda, doğma kəndimizdə səs vermədə iştirak edirik.